Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün saat 9 radələrində Şuşa rayonunun Daşaltı kəndi ərazisində bərpa və quruculuq işləri ilə məşğul olan şirkətlərin əməkdaşları İsmayıllı rayon sakini Vüsal Qəndiyev və Qobustan rayon sakini Orxan Xanatov xidməti işlərini yerinə yetirərkən erməni hərbi birləşmələri tərəfindən bastırılmış mina partlaması nəticəsində həlak olması ilə bağlı bəzi məqamlar üzə çıxıb. İlkin araşdırmalardan sonra həyatını itirən mülki şəxslərin erməni silahlıları tərəfindən bastırılmış tank əleyhinə olan minanın üzərinə yerləşdirilən piyada əleyhinə minaya düşdükləri məlum olub. Belə ki, piyada əleyhinə minanın partlamasından sonra tank əleyhinə olan mina işə düşüb və hər iki şəxs həlak olub. Hadisə nəticəsində vəfat edən şəxslərdən Orxan Xanatovun fotolarını təqdim edirik.